eləyir aynı araçdan. Düşsün arxasıca gəlsin və ona yalvarışlarını şantaj məqsədi ilə. Mənə bir stəkan su zəhmət olması. Narç xanım, zəif kişini piyon eləmək lazım, düz eləyir. Çünki mən eşitdiklərimin qarşısında şokdayım. Mənə bir su. İndi sizinlə bölüşəcəm, düşünməyin, bölüşməyəcəm. Amma həqiqətən, həqiqətən mən bu, bax, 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 bu dairədə çox şey görmüşəm, belə bir şey görməmişəm. Kim olduğu, şəxsiyyəti üzünə həqiqət olmuş. Yo, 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 o olsa böyük şeydir. Allah, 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 Allah. Xanım. Bugün daha başqa nəsə də göstərir. Dünən o gün deyir ki, uşaq məndən deyil. Bugün isə telefonda deyir ki, imtina edirəm. Uşaq mənim uşağımdır. DNK istəmirəm. Nəyə görə? Mən axıra kimi gedirəm. Nəyə görə? Gedərik. Axıra kimi gedirəm. Ölən uşaqların da DNK-sını, bu uşağımın da hal-hazırda qarnında da üzr istəyirəm. Uşağım var. Onun da DNK-sını. Necə? Bəli. Onun da DNK-sını. Bəli. Onun da DNK-sını istəyirəm. Axıra kimi də gedirəm. Bu da növbəti xəbər. Vələd, gözün aydın. Ay, vələd. Atı olacaqsan. Ay, vələd. Ay, ay, ay. İçimdən bir fikir keçir. Hamiləlik oyundu mu? Oyundu mu hamiləlik? Gerçəkdir mi? Yoxlatdıra da bilərsiniz. Yoxlatdıra bilərəm mi? Bəli. Yoxlatdıracam ama. Yoxlatdıracam. Vələd. İki qat gözün aydın. Çox sağ ol. Sağ ol, sən də sağ ol. Bilmirəm. Təzə bilib. Təzə bilib.